Dünən İmişlidə toya gələn qonaqlar qidadan zəhərlənib. Verilən son məlumata əsasən zəhərlənənlərin sayı 59 nəfərə çatıb. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun sektor müdiri Aynur Heydarovanın sözlərinə görə, hazırda qida zəhərlənmələri daha çox bakterioloji səbəblərdən baş verir. Bu daha çox isti aylarda, xüsusilə də yaz aylarında, yay aylarında və təbii ki, payızın əvvəllərində də baş verə bilir. Nəyə görə? Çünki bakteriyaların inkişaf edib çoxalması üçün optimal temperatur rejimi lazımdır. Və bu müsbət 5 Selsi dərəcədən müsbət 60 Selsi dərəcəyə qədər olan temperatur intervaldır ki, yaz, yay aylarında bu temperatur müsbət olur. Hətta yayda 30 dərəcə və daha yüksək olduğu üçün bu bakteriyaların qida məhsullarında intensiv şəkildə çoxalıb artmasına səbəb olur. Ona görə daha çox qeyd etdiyim kimi isti aylarda rast gəlinir. Mütəxəssis bildirir ki, zəhərlənmə hallarına qış aylarında da rast gəlinir. Buna daha çox ev şəraitində konservləşdirilmiş qida məhsulları səbəb olur. Bəs maraqlıdır, qida zəhərlənmələrindən qorunmaq üçün nələrə diqqət etməliyik? Qida məhsulunun xarici görünüşündə, orqanoleptik göstəricilərində, yəni dadında, qoxusunda hər hansı xoşa gəlməz hal müşahidə olunarsa, kiflənmə əlaməti, açıq şəkildə dağılma, çürümə kimi hallar müşahidə olunduğu təqdirdə bu cür qida məhsulunun istehlakı tövsiyə olunmur. Meyvə və tərəvəzlər, göyərtilər axar su altında təmiz şəkildə yuyulmalıdır. Bal qorşuluğu prinsipinə riayət edilməlidir. Yəni, soyuducuda çiğ ət, bişmiş qida məhsulu ilə bir yerdə və ya ət və ət məhsullarının, süd və süd məhsullarının yanaşı saxlanılması, eyni zamanda meyvə və tərəvəzlərlə yanaşı saxlanılması tövsiyə olunmur. Qida eksperti Ağa Salamov isə bildirdi ki, kütləvi məkanlarda qida zəhərlənmələrinin qarşısını almaq üçün ilk növbədə aşpazlar xüsusi təlimlərdən keçməlidir. Çünki bir çox aşpazlar hazırlanan qidaların düzgün saxlanılması və süfrəyə verilməsi qaydasını bilmirlər. Mayonezdən hazırlanmış salatlar, mimoza, paytaxt, toyuq salatı, ət salatı və s. kimi salatlar da risk daşıyıcısıdır. Bundan əlavə qril toyuğun da özü risk daşıyıcısıdır ki, bunlar da toy süfrələrindən əksik olmur. Ona görə də mən düşünürəm ki, elə toyxanalarımızda da istər şadlıq evlərində olsun, istər rayon yerlərində olsun, bişən məhsullar süfrəyə isti-isti təqdim olunmalıdır. Əgər soğuq məhsullarsa, təbii ki, salatlardırsa, bunlar da müsafirlərin, yəni qonaqların gəlməsinə 1 saat qalmış süfrəyə vurularsa, daha məqsədə uyğundur. Nəinki 4 saatlarla, 5 saatlarla süfrədə o riskli məhsulların gözləməsi. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatının məlumatına əsasən hər il dünyada 48 milyon insan qida zəhərlənməsinə məruz qalır ki, onlardan da 3000-i həyatını itirir.